Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Əyağını əsir edib, qatavra düzdürər fələk. Ya eyyuhəlləzina amənu, ey iman getirənlər, möminlərə deyir. La tubtilu, la tubtilu, batil eləmiyün sədaqatikum. Sədəqələrinizi, verdiklərinizi, etdiyiniz yaxşı işləri batil eləməyin. Bil mənni, mənni, yəni minnət qoymaq, minnət sözündən. Bil mənni vəl əza. Minnət qoyub əziyyət verməklə etdiyin yaxşılığı nə eləmə? Batil eləmə. Allahın nəzərində bəlkə bir adama yaxşılıq eləyirsən, iki variantı var bunun. Yaxşılıq elədiyin yazıldı sənin üçün. Bunun batil olmaq, o yazının pozulmaq tərəfi var yoxsa yoxdur? Deyir, var. İki dənə variantla o yazıyı etdiyin yaxşılıq pozulur. Bir, minnət qoyursan, mən sənin üçün bunu elədim, mən sənin üçün onu elədim. Bu minnətdir. Bəs əziyyət vermək nədir? Birinə yaxşılıq eləmisən, bilirsən ki, o öz içində özünü sənə borçlu bilir. Sən bunu yaxşı bilirsən. Və həmən o insanı hissdən istifadə edirsən, daha buna olmazın zülüm verirsən. Ora yollayırsan, bura yollayırsan, bura gəl, vaxt, bir vaxt, ürəyin filan şey istəyir. Bilirsən ki, o eşitsə bunu mütləq eləyəcək. Çünki içində özünü borclu bilir. Və belə məsələlər var. Deməli, sənin yaxşılığın batil oldu. Etdiyin yaxşılıq. Nə ilə? Minnət qoymaqla, əziyyət verməklə. Minnət əziyyəti bildiz fərqin. Yaxşı. Allah Teala deyir ki, bu yaxşı işlərimizi zay eləməyin də cəmaata minnət qoymaqla və yaxud da başqa variantlarla əziyyət verməklə. Görürsən ki, bu özünü belə hiss eləyir, borclu hiss eləyir, sən buna o dərəcədə də bəzi işlər var. Tapışırma ki, onun əziyyətini çəkməsin.